Ötən gün akşam saatlerinden başlayarak ülkede hava şəraiti değişib. Bölgelerde qar yağıb. Şimal Şərq Regional Hidrometeorologiya Mərkəzinin məlumatına görə Qubanın Qrız kəndində 25, Xınalıqda 17, Xaltanda isə 13 santimetr hündürlüyündə qar qeydə alınıb. Qusarın Yasab kəndinə 15, Xızının Altağac qəsəbəsinə isə 6 santimetr hündürlüyündə qar yağıb. Quba rayon mərkəzində 5 santimetr qar var. Ən aşağı temperatur rayonun Qrız kəndində qeydə alınıb. Kənddə temperatur mənfi 8 dərəcəyə qədər inib. Göygöl Milli Parkına isə 25-30 santimetr qar yağıb. Qarın ağırlığından ağaclar qırılıb.